Şərqdə gündəmdir. Müsahibimiz Azərbaycan Respublikası Elmlər Akademiyasında Fəlsəfə və Hüquq İnstitutunun dissertantı şairə Fazilə xanım Yahyadır. Fazilə xanımla müsahibəyə başlamamışdan öncə, bəlkə də hər kəsə qəribə gələ biləcək yazı başlığı barədə dəyərli oxucularımıza qısa məlumat vermək istərdim. Bəli, bu azərbaycanlı qadının başına pul qoyulmuşdur. Və təbii ki, bu qadının başına pul qoya biləcək qədər yeganə millət ermənilər ola bilər. Belə ki, erməni millətçilərinin 1987-ci ildən başlayaraq yenidən Azərbaycana qarşı ərazi iddiaları ilə çıxış etmələri bir çox vətənsəvər oğul və qızlarımız kimi Fazilə xanımı da mübarizəyə qoşdu. Beləliklə, müsahibəmizə başlayırıq. Fazilə xanım, formallığı rəsmiliyi kənara qoyaq və barənizdə elə özünüzün öz dilindən eşidək. Bildiyimiz kimi siz Qərbi Azərbaycanda anadan olmuşsunuz, Göyçə mahalında anadan olmuşsunuz və o torpaqlarda böyüməyiniz sizin həyatınızda bir çox enişli, yoxuşlu hadisələrə rəvac olubdur. Bu barədə zəhmət olmasa fikirlərinizi bilmək istəyərdik. Mən ömrümün 25 baharı Göyçədə keçib. Bu mənim üçün ən müqəddəs illərdir, ən əziz illərdir. Yəni, Göyçədə yaşamaq, o torpaqda yaşamaq, o torpağın dəyərini bilmək, sonradan o torpaqdan didərgin düşmək və həsrətli danışmaq bunun özü ən böyük faciədir insan üçün. Yəni, bir vasitə ki, insan doğulduğu torpaqdan, addım atdığı beşikdən kənarda qala, həsrətdə qala və sonra o torpağa getməyə, gedə bilməyə, qayıda bilməyə. Mənim ən böyük arzularımdan biri oydu ki, Rövşən müəllim, mən ali təhsil alım, Göyçəyə qaydım, orada dərsliyim. Orada elimlə məşğul olub. Yəni, o torpağa, o millətə, o xalqıma, o əhaliyə xidmət edim. Amma nə yazıqlar olsun ki, düşmən bizə aman vermədi bu baxımdan. Ona görə də ermənilərin məlum hadisələrdən sonra bizdə mitinqlər baş verdi. O mitinqlərdə mən də öz sözümü deməyə hər halda nail oldum. Maraqlı bir epizod danışım sizə. Mən atam biraz çox zəhmli adam idi. Həddindən artıq ağır zəhəmli adam idi. Dedim ki, onlarımı icazə verərsəm, mən də mitinqlərə gedim. Qayıtdı mənə bir, öyle bir söz dedi. Bu vətən, bu torpaq sənin də vətənindir, sənin də torpağındır. Və sənin qanın mənim qanımla qırmızı deyil. Elə bil ki, böyük bir geniş auditoriya verildi, meydan verildi. Və bu meydan mənimdir. Və mən bu meydanda öz sözümü deyə biləcəm. Və siz həmin dövrlərdə orta məktəb təhsilinizi bitirmişdiniz? Orta məktəb təhsilini istərsəmiz bitirmişdim 25 yaşın. Bəli, 25 yaşım idi onda. Və təsadüfə bax ki, 25 ildən sonra bu işin üstünə biz qayıdırıq. Və hadisələr sıralaması ilə necə başladı? Hadisələr sıralaması ilə belə başladı ki, mən Göyçədən mitinqlər başladı və atamın razılığından sonra düz də o işin təşkilindən Bakıdan da nümayəndələr vardı. Ki təşkil eləmişlər, amma əsas orada biz öz başına deyildik, savxoz direktorları, maşın, nəqliyyat və s. bizə verməli idilər ki, Ali Sovetdə, Ermənistan Ali Soveti iclas eləyir və Moskvaya müraciət eləməli idilər ki, qurultay keçirib, Dağlıq Qarabağ məsələsi ayrılsın Azərbaycanın tərkibindən Ermənistanın tərkibinə qoşulsun. Və bizim də məqsədimiz Göyçə mahalına muxtariyyət istəmək və Göyçə mahalına elə bil ki, Qarabağla Göyçə mahalını tərəzləşdirmək, tərəzinin gözünü eyniləşdirmək. Əsas məqsəd bu idi ki, yığcam bir şəkildə bərabərləşdirək ki, onlar Qarabağı istəyirlərsə də biz də Göyçə mahalını istəyirik. Çünki Gədəbəylə həmsərhəd idi və çox gözəl yollar, çox gözəl perspektivlər var idi. Bunları bu addımlar atmaq istəyirdik və biz orada istər-istəməz mitinqlərə getdik və bu mitinqlərimizin böyük təsiri oldu. Sessiya keçirilmədi, qurultay keçirilmədi, dayandırıldı. Ermənistan Ali Sovetində qurultay dayandırıldı, keçirilmədi. Çünki o dəqiqə məlumat vermişdilər. Amma qeyri-rəsmi olaraq bildiyimiz kimi, yəni o hadisələri, o həmin hadisələr ərəfəsində Ermənistanın özündə ermənilərin, o millətçilərinin qalxdığı bir zamanda, ayağa qalxdığı bir zamanda azərbaycanlıların, soydaşlarımızın öz etiraz səslərini qaldırmaları həyatı təhlükədə daşıyırdı. Çox böyük həyatı təhlükə daşıyırdı. İstər istəməz həyatı təhlükə. Biz bunu gözümüzə önünə almışdıq onsuz da. Mən dedim ki, atam dedi qanın qanımdan qırmızı. Mən o torpaqda yaşayıramsa da o torpağa mənim qanım qarışmalıydı. Mən ata babamın, yurdumun qəbrinin daşlarını qorumalıydım.
İstərdim. Bu təbiidir. Biz onu hamısını gözümüzü... Hətta biz gecələr növbət tuturuz. Bizim kişilər gecələr növbət tuturuz. Ki, qoruyurdu. Maraqlı burası idi ki, ermənilər Moskvaya müraciət eləmişdi ki, bizi türklər burada öldürürlər və bizə qorumaq, Rus ordusu qorumağa gəldi. Bu ad altında bizi oradan adaptasiyayı çıxartdılar. Ki, bizlərdən qoruyub, erməniləri biz öldürürük, gəlin bunları qoruyun. Bu qayda olaraq ermənilər müəyyən addımları atdılar. Orada da biz mitinglərdə Abbas Mazunovun adını mən çəkə bilərəm, savxoz direktoru. Çox böyük köməkliyi elədi, maşın nəqliyyatlarından və s. istifadə elədik yüksək səviyyədə və biz orada sözümüzə dedik, texniki baxımdan mitinglər çox yüksək səviyyədə keçirildi, Göyçədə keçirildi, Zodda keçirildi, digər rayonlarda hamısı axışıb gəlib. Biz mərkəzdə Sorca kəndində, bütün mərkəzi seçildi ki, Sorca kəndinə yığılsın, bir də Zodda yığılsın. Hüseyin Arifin bir sözü vardı, cildə cili, cili Zodda Zodu saxlayın məsələsi. Cildən qalxdı mitinglər, Cil kəndindən başladı, Krasnoselo rayonu, yəni Göyçə mahalının Cil kəndindən başladı və Basarkeçər və Krasnoselo rayonlarının bütün kətlərinə yayıldı. Bütün kətlərinə yayılanda ona görə Moskvadan artıq qoşun istədilər, istər-istəməz ermənilər ki, bizi öldürürlər, bizi türklər qırırlar. Və sizə qarşı təhdidlər necə başladı? Yəni ki, bu bizim insanlara qarşı. Bizim insanlara qarşı təbii ki, belə bir ifadə var da, deyim ki, meşəyə bir gün deyirlər ki, bir odun alətdir gəlir, meşəni bütün qırıb çağırır, deyir də, əgər sapı özümüzdəndirsə də, istər-istəməz. Təəssüf ki, sapı özümüzdən var idi, təlimatçı işləyirdi, bir xanım işçi var idi, təlimatçı işləyirdi, onu göndərmişlər mənim üstümə. Mən də tanımışdım onu, bulaq başındaydım. Deyim ki, uşaqlar da yanımızda idi. Təsadüfən elə bil ki, biz sözləşmişdik, amma elə bir şey yox idi. Amma gözləyirdim. Amma gözləyirdim ki, belə bir şey olacaq. Çünki bu istər-istəməz gözlənilən bir hadisə idi. Qabaqcadan bizə məlumatlar gəlib çatmışdı. Və maraqlı burasıdır ki, həmin xanım mənə yaxınlaşdı, müraciət eləyəndə mən dedim, bir ətrafına zəhmət olmasa göz gəzdir, hələ gör bu kolların dibindən nələr görükür, kimlər görükür. Və qayt deyir ki, sən siyasi baxışın, sən kimsən ki, sənin siyasi baxışın olan, sən savadsız biri, mən dedim, mən savadsız deyiləm, mənim ali təhsilim var, mən kənd təsərrüfatını qurtarmışam, istər-istəməz. Və bu torpaqda, bu millət də var, biz varıq, mənim dədə-baba yurdumdur, Oğuz yurdudur bu torpaq və biz bu torpağı qorumalıyıq. Biz varıq, sən varsan, biz olmasaq sən kimə qulluq eləyəcəksən? Bizə görə sən nümayəndəsən, Azərbaycan türklərinin nümayəndəsi kim sən orada çıxış eləyirsən, mən olmayandan sonra sən kimə? Axırda qayıtda etiraf elədi ki, Fazıl xanım, siz buradan getməlisiniz. Siz mütləq buradan getməlisiniz. Mən də müdaxilə eləməsəm, mən də sizi tutdurmasam, sizi başqa bir yolla gəlib gecələ götürəcəklər. Siz mütləq buradan getməlisiniz. Mən düzü cəfəngiyyat adlandırdım bunu. Mən üçün o qədər dəyər belə əhəmiyyətli olmadı, qorxmadım. Dedim, yəqin məni qorxudur, nəyəsə cəfəngiyyat adlandırdım. Gəldim evə, bu haqda evdə söz söhbət. Heç nə demədim. Axşam atamı çağırdılar idarəyə. Bəs yarım saatdan sonra atam gəldi ki, bəs yırıq-yırıq elə. Hara yırıq-yırıq eləyim? Yox, sən oxumaq istəmirdin. Axı, bir ay, yarım ay bundan qabaq mənə dedin ki, ali təhsil almaq istəyirəm. Və get, mən də bu söz düzü-düz məni yerindən oynatdı ki, axı, mənim ən böyük ümumdə ali məqsədlərindən bir oxumaq idi, ali təhsil almaq idi. Və həmin xanımın işlətdiyi söz var, sən savadsız. Düzdür, mən təhsilli idim, ali təhsilli idi. Olmasa da tam orta təhsilli idim. Kənd təsərrüfatını qurtarmışdım, amma oxumaq ən böyük. Dedim, gedim, oxuyum, gəlim vətənə, torpağa daha yaxşı xidmət eləmək olar. Nəinki, elə belə. O arada mənə yaxşı vəzifə də təklif olmuşdu savxozdan. İki baş agronom vəzifəsi savxoz direktoruna bərabər idi. Mən ondan amma ermənilərlə mübarizə aparmaq üçün vəzifəyə getmək lazım deyildi. Vəzifədə daha asan vurulurdu. Və atam gecələ dedi, Abbas müəllim sənin sənətlərin hazırlatdırır. Mənim sənətlərim hazırlandı. Həmən gecə çıxarıldım mən Göyçə mahalından. Həmən gecə çıxarıldım. Və Bakıya gəldim. Gəldim Bakıda. Həmin vaxt Bakıda da təlatümlü zamanlar. Təlatümlü zamanlı idi. Və çox maraqlı idi bizim uşaqlardan Göyçədə keçirilən mitinglər tələbələr ki, iştirak eləmişdi. Burada tanırlar böyük əksəriyyəti məni. Burada da başıma dəstəm yığmışdım. Bu Don Sovetin qabağında, bu meydanda, Azadlıq meydanında keçmiş. Don Sovet indiki Azadlıq meydanında. Çox böyük. Burada demək olar ki, mənim səs tellərim çox böyük zədə aldı.
İki bu dəqiqə artıq o peşə xəstəliyinə məndə həm də çevrildi. Amma mən sözümü deyə bildim o devir üçün. Gücüm çatandan, yəni bir kənd qızının edə biləcəyindən bəlkə də qat-qat artığını eləyə bildim. Yenə deyirəm, həmin xanım ki, orada məni təhdid elədi, həmin mitingdə çıxışlarımla, mən o təkliflərlə ki, çıxış eləmişdim ki, Göyçə mahalına muxtariyyət verilsin və Azərbaycana qoşulsun, Azərbaycan televiziyası yaradılsın Azərbaycanlılardan ibarət, Azərbaycan xəstəxanaları yaradılsın Azərbaycanlı həkimlərdən ibarət. Bunların əksəriyyətini mən yaşamışdım deyə, deyim ki, xəstəxanada sağlamlıq kağızı alanda arayış, alanda ermənilər qanıma o qədər sormuşlar ki, mən durbaya usta gəzə bilmirdim. Onda da yatmışdım. Ki, yəni, sonra qan içənliyi o vaxtdan var idi. Sonra əməliyyat oldum, bir il mən qılçamını çəkdim, axsadım, yeriyə bilmədim. O dərəcədə negatif hərəkətlər eləyirdilər. Yəni, bu, o vaxtdan özünü göstərirdi. İstər-istəməz ki, gəldik, şükürlər olsun, Bakıda təhsil aldım. Amma ürəyimdə bir yanğı var, vətənə verdiyim söz var, vətənə qayıtmaq. Bakıda təhsil aldınız, onu o vətənə qayıtmaq istəyirəm. Bakıda Leylin adına, nəsəl edin? O zaman Leylin. Leylin adına universitetə, pedagoji universitetə daxil oldum, instituta. Və nəsəl edin Tüvsi adına universiteti, dövlət hüquq fakültəsi, tarix əlavə dövlət hüquq fakültəsini bitirdim. Elə o vaxtdan da bu vaxta müəllim kimi, baş müəllim kimi və elmi işçi kimi fəaliyyət göstərirəm. Və Fazilə xanım, biz bildiyimiz qədər siz həm də gözəl şairəsiniz, gözəl qələm ustadısınız. Hazırda qarşınızda kitablarınız da var. Bağışla məni adlı kitabınız, eyni zamanda mənə könlümdə yer verir kitabı. Ümumiyyətlə, daha bir maraqlı fakt da var. Yəni, bunu zəhmət olmasa dəyərloqçularınıza göstərmək istəyərdik. Deməli, Sovet Ermənistanı qəzeti 27 avqust 1988-ci il. Yəni, Sovet Ermənistanı qəzeti Azərbaycan dilində nəşr olunurdu və orada sizin bir daha bir şeiriniz nəşr olunubdu. Qadan alım. Ümumiyyətlə, həm də şairəlik, yəni bu, belə deyək də, bir-birinə bir balaca zidd olandı, yəni həm siyasi, həm yaradıcılıq, həm də ki, pedagogluq. Şairəlik sizdə, ümumiyyətlə, qələm həvəsi sizdə necə yaranıb və bu davam, yəni, hansı amillərə toxunur, hansı amillərə? 6-cı sinifdən özümü dərk eləyən 6-cı sinifdən yazıram. 6-cı sinifdən yazıram. Və ana tərəfdən Səməd Vurğunla, ata tərəfdən kökmən Şəcərəni yazıram bir dəqiqə, hal-hazırda Şəcərə hazırlayıram. Təsəvvür elə, oradan araşdıranda Osman Sarıvəlilərə qolların ayrılması Osman Sarıvəlilərə qədər gəlib bizim Şəcərədə paylaşılma gedib çıxır. Yəqin ki, bu kökdən və gendən gəlir. Həm ana tərəfdən, həm ata tərəfdən bu belə gəlir. Dayım da yazıb, mən dayım da şeylər var. Yəni, bu olan Allahın bir də vergisidir. Gecənin bir aləmində adamı oyadır ki, yazı və maraqlı bir epizod mən demək istəyərdim ki, Göyçə haqqında bir gün axsaqqalları yığdıq ki, Göyçə haqqında veriliş eləyək, veriliş hazırlayaq. Orada mənim üçün maraqlı bir epizod oldu, tarixçi olduğumla bağlı. Dedim, hər bir torpağın, yerinin, yurdunun yaranması adı haqqında bir əsatir, bir dastan, bir nağıl olur. Yaxşı, bu Göyçə mahalının adı ilə bağlı bir əsatir varmı deyə 80-90 yaşlarında yaşlı nəslərinin müraciət edəndə heç biri cavab verə bilmədi. Amma sualın cavabı evimizdə imiş sən demə. Mən bundan xəbərim yox. Amma orada məni o qədər tutdu, o söz bir şeir yazmışdım ki, axtardım tarixin daş yaddaşını, daşlar da dildəyi bağladı Allah. Sordum Göyçəlidən Göyçə yaşını cavabı sinəmi dağladı Allah. Axtı gözüm yaşı heysini seni, Tanrı göstərməsin qoy beləsini, Göyçənin dərdini, dərd sevgisini viranə könlümə bağladın Allah. Hanı Göyçəlinin aşığı alı, hanı Ələsgərin eşqi, sorağı fələyin qəlbimə çəkdiyi da taliyim üst üstə bağladı Allah. Bax, bu da mənim yazılma, şeirimdən bir parça, bir epizod. İndi... Və biz təbii ki, bu gözəl şeirə görə təşəkkür edirik. Çox sağ olun. Və söhbətimizi minor tonu üstündə bitirməmək üçün, major tonunda bitirmək üçün daha bir sual, sonuncu sualımızı vermək istəyərdik. Bugün Azərbaycanda, təbii ki, siz bir daha qeyd edək ki, həm də gənc yaşlarından, bax belə milli qürur, milli ruh yüksəkliyi ilə siyasət aləminə də qatılmışdınız.
Və bu gün təbii ki Azərbaycan Azərbaycanda, müstəqil Azərbaycanda yaşayırıq. Bu gün Ulu Öndər Heydər Əliyevin siyasətini onun ən layiqli davamçısı cənab prezidentimiz İlham Əliyev davam etdirir. Və siz deyirsiniz mən yenidən Göyçəyə qayıtmaq istəyirəm və bizim prezidentimiz də vurğulayıb ki, bəli, Qərbi Azərbaycan, indiki Ermənistan torpaqları Azərbaycanın tarixi torpaqlarıdır. Tarixi torpaqlarıdır. Və bu barədə öz fikirlərinizi bildirərdiniz. Mən Rövşən müəllim, bilirsiniz, Heydər Əliyev ulu öndərimiz Azərbaycana gəlib, hakimiyyətə gələndə mən siyasətdən çəkildim. O devir üçün. Çünki onun qabağında siyasət meydanında aləmində olmaq çox böyük günahdır. Çünki elə bir dahinin, elə bir dünya maştabında tanınmış böyük şəxsiyyətlərdən, siyasi xadimlərdən, dünyada ən böyük siyasi xadimlərdən mənim aləmimdə deyil, tək dünyada bunu hər kəs də bilir. Çünki o vaxtı mən bildiyimə görə Bill Clinton yeganə şəxsdir ki, Azərbaycan prezidentini 3 saat qəbul eləmişdi ABŞ prezidenti. 3 saatlıq hələ ABŞ prezidentlərinin heç biri tarixdə heç bir prezidentə 3 saatlıq vaxt ayırmıyor ki, bu ulu öndərə ayrılmış bir vaxtdır. Bunun qabağında mən geri çəkildim ki, və əminliklə geri çəkildim. Çünki çox əmin oldum ki, bunun qabağında bu şəxsin qabağında güvənli Azərbaycan xalqı xilas oldu. Və bugünkü gündə təbii ki, lazım gələrsə bir əsgər kimi mən hazıram. Və çox böyük həvəslə də Göyçəyə qayıdıb. Və cənab prezidentimizin qulluğunda durmaq, vurğuladığı kimi onun əskəri olmaq, əskərinə çevrilmək və millətimə, xalqıma xidmət eləmək ən böyük arzularımdan biridir. Fazıl xanım, gözəl müsahibəyə görə sizə təşəkkür edirik. Çox sağ olun. Sizə gələcək fəaliyyətinizdə uğurlar arzu edirik və hər zaman sizi öz studiyamızda görməyə şadıq. Çox sağ olun. Dəyərli tamaşaçılar, bununla da gündəm verişi başa çatdı. Təşəkkür edirik, çox sağ olun.